Geldik. Ağdam əskərin arasında rəhmətlik milli qəhrəmanımız Allah verdi Bağırov. Allah rəhmət eləsin. Biz orada əsirlikdən o dəyişdi. Bacım gül qaldı, bacım uşaqlar qaldı. Axşam qaranlıq idi. Allah verdi dedi fənəri yandırın. Fənəri yandırdı üzümüzə baxanda. Mənim yoldaşımla Allah verdi, çox yaxın dost olublar. Mən tanıdı o. Tanıdı, nətər qışqırdı, hönkürdü. Sarılıb boynuma. Onda qışqırdı ki, sizdən başqa yenə əsil var orada. Dedim, biz orada 48 nəfər yollar bıraxmıyırlar. Götürdü o raksiyayla danışdı. Qışqırır Samvel, Samvel, Vitalik. O vaxtı əsirləri onlar dəyişirdi. Bəs sən deyirsən 6 nəfərdir. Get dedim əsirlərimizi, nə qədər tutmuşsan gətir. Onlar razı olmadı. Dedi, benzin yoxdur benzinimiz. 20 kanistr benzin ver bizə gedək gətirək. Allah verdi oradan bizim əskərlərə, dedi ki, onlar nə istəyirlər, verin, getsin, gətsin qalan əsirlərimizi.